Yeni ilin gəlişinə düz bir həftə qalıb. Bununla əlaqədar olaraq dəmir yolları vağzallarında kəskin sıxlıq müşahidə olunur. Bayramı öz yaxınları ilə keçirmək istəyən əksər vətəndaşlar rayona getmək üçün ucuzluğu və rahatlığı nəzərə alaraq dəmir yollarının xidmətindən istifadə edir. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Sevinc Qədirovanın sözlərinə görə, bayram günlərində sərnişin sıxlığının qarşısını almaq üçün artıq ciddi iş rejiminə keçiblər. Hər bayram olduğu kimi bu dəfə də 31 dekabr dünya azərbaycanlılarının həmrəyliyi və 2017-ci ilin gəlməsi ilə əlaqədar Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sərnişin daşımalar kollektivi gücləndirilmiş iş rejimi ilə işləyir artıq. Belə ki, bu bayram ərəfəsində sərnişin axınının hardasa biraz qarşısını almaq məqsədi ilə ölkə daxili hərəkət edəcək hər bir qatara əlavə 20-25, bəzən ehtiyac olduqda isə 30 əlavə vaqonlar qoşulacaq. Bir daha xatırlatmaq istəyərdim sərnişinlərimizə ki, bilet əgər alırlarsa 10 gün əvvəlcədən alsınlar və əlavə qoşulan vaqonlara isə həmin günü, vaqon qoşulan günü gəlib biletləri əldə eləyə bilərlər. Biz də BTV olaraq qarşıdan gələn bayram münasibəti ilə bütün izləyicilərimizi təbrik edirik. Nuran Məmmədov, Təbriz Cəllov, Ariz Həsənoğlu, BTV.